bütün dünyasını dəyişən ata-analara Allah'tan rəhmət diləyirəm. Bütün dünyasını dəyişən valideynlərin ruhu şad olsun. Mən ən birinci atadan yetimliyin nə olduğunu bildim. Onun zorluğunu yaşadım. Bu namət dünyada arxasız qaldım. Atam məni qoyub gedəndən bəri. Bir günün içində 100 il qocaldım. Atam məni qoyub gedəndən bəri. Gedənə yoldaşdım, gələnə yoldum. Yarpaq tək saraldım, gül tək soldum. Bir dilli ağızlı dinməz lal oldum. Atam məni qoyub gedəndən bəri. Bir kasıb dədə idi, varı da döydü. Neçə ki o vardı, öyümüz öydü. Həyatın zor yükü qəddimi əydi. Atam məni qoyub gedəndən bəri. Evdə atam idi, çöldə yoldaşım. Həm dostum idi, həm sirdaşım. Bu dərddən, bu qəmdən açılmır başım. Atam məni qoyub gedəndən bəri. Atamın gedişi anamı əydi. Anamdan ötən daş bizlərə dəydi. Anladım, arxalı nə olan şeydi. Atam məni qoyub gedəndən bəri. Əmoğlu yükləndi hər tökdüyünü. İnan hər kəs biçər öz əhdiyini. Anladım atanın nə çəkdiyini. Atam məni qoyub gedəndən bəri.